Kimdir mənim dəyərlər? Altı uşağın anası zülüm kimdir dəyərlər? Anne sabahlıq olsun. Mənim balamı Allah kəyir. Yaxşı, Allah insaf versin. Nə bilim, Allah insaf versin. Mən onun qırmızı xonçasını almışam. Ağ kəfəndə almışam. Evdə salmamışam. Bir gün gətmiş, gəlmədim. Nuranə xanım. Deyim, mən onu gətirmədim ki, kirədə qalıram. Allah eləməz. Xəstə uşaqdır. Hər dəqiqəsi ölüm olar. Hər dəqiqəsi. Mən onu gələ dedim. Anam da mənə dedi. Atam da mənə dedi. Onu gizlətməyin yox. Bala saxlaya bilmirsən. Nervlərim bozulub. Oyaqdır dedi. Apar uşaq evinə qoy. Dedim, ay ana, necə anasan? Sən mənə ata bilərsən? Dedi, yox. Mən de dedim, balamı atmaram. Əziyyətlə saxlayacağım. Ölədim bir gündə nəfəsinə kimi o uşağı saxlayacağım. Elə oldu ki, xanımla çörək alıb uşağıma yedirə bilmədim. Dedim, xəstə uşağıma parım qoyum. Kimdənsə 5 manat alım, mən uşağımı saxlayayım. Mən vəziyyətim elə vəziyyətləydi ki, kaylaskada qoyam uşağımı dilənəm. Mən utandım, xəcələ çəkdim, mən uşağımı qoymadım dilənməyə. Xəcələ çəkdim, mənə şər elinə. Allahları bilsin.